sən Tanrıdan gələn qismət. Biraz acı, biraz şirin. Qafiyəsi hecasısan, Pərviz yazan şeirlərin. Tanrı payımsansa, gəl çama yetir. Məkkə Mədinəyə imana yetir. Kəbə aşıqını dərmana yetir. Sən o görən gözün, arxa köməyin. Canımın için, canım sevdi. Hərif hərif, aram aram. Bax, olmuşsan ürək param. Mən səninlə bəxtiyaram. Sevməyəcəm özgə biri. Tanrı verən qismət birdir, yol iki. Bir adlayaq həm yoxuşu, həm diki. Sənsi seçən, döyünən qəb səninki. Sənin üçün yazılıb qəzəlim, şeirim. Canımın içi ol, canım sevgilim. Səndən qasıb gen durduqca, hərdən şeir uydurduqca, siqar çəkib mey vurduqca, görünürdü vallah yerim. Vallah, bu dünyada sənsiz gözüm yox. Daha sənsizliyə səbir gözüm yox. Sənə açılasa gizli sözüm çox. Sənsən səbir yerim, söhbətim, sirrim. Canım çox, canım sevdim. Nazlı gəzib şux durduğun, səmt dəyişib yol burduğun, ustalıqla hey vurduğun, ürəkdəki yara dərin. Hər yerdə ürəyim səsləyər səni. Arayar, axtarar, izləyər səni. Ölsəm, ölsəm məzardaşım, gözləyər səni. Boylanar yoluna bən öşə gülüm. Canımın içi ol, canım sevgilim.